YouTube kanalımıza abone olun. Noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən toqquşmalar zamanı Azərbaycan ordusunun şəhid olan, müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu kiçik çavuş Gizir Cabbarov Orxan Hətəmoğlu doğulduğu Quba rayonuna gətirilib. Oxuyucunun məlumatına görə şəhidlə vida mərasimi doğulduğu Davudoba kəndində keçiriləcək. Daha sonra Gizir Quba şəhər şəhidlər xiyabanında dəfn ediləcək. Bildirək ki, Gizir Cabbarov Orxan Hətəmoğlu 1994-cü ildə Davudoba kəndində anadan olub. Qəhrəman igid subay idi.